aşkım sana. Emircan, sizin kentte Medine adlı bir kız var, tanıyırsan. Sakla. Yok, bu düzelesi iş değil. Ahı niye? Yok, ben senin için elçi gidə bilmərəm. Mədinəni istəyən mənim yanıma gəlməlidir. Onun məndən savayı heç şəsi yoxdur. Hamı onu mənim qızım bilir. Yok. Bu sevda baş tutmayacaq. Nadir ki, yadındadır, kənd sovetinin sədri qızın atasına söz vermişdi ki, qızı başqa kənddən olan oğlana ərə verməsin. Yoxsa belə qəşəng qız bu vaxta qədər evdə qalardı. Kənd soveti? Hə? Bəs bu nədir? Elə mənə sizin kətdənəm də. Cavan oğlan, belə fürsət bir dələ düşməz. Bax, belə yerdə deyiblər ki, nə yoğurdum, nə yatdım, hazırca kökə tapdım. İstədiyin yar idi, yetirdi pərvərdigar.